Əfsanəyə görə, yer üzündə sehirli bir yer var ki, bəziləri oranı həşəratların cənnəti hesab edir. Qızıl Kanyon! Mən sənin yanına uçuram! Nə? Qızıl Kanyon? Mən hər şeyi uydurmuşam. Həşərat cənnətinin axtarışında. Nə qədər tez qaçsaz, arzunuz bir o qədər yaxın olar. Nə qədər biz bir yerdəyik, onun heç bir şansı yoxdur. Biz çatdıq. Ruby və Qızıl Kanyon. Sinema Plus kinoteatrlarında, öz dilimizdə.